Hər kəsdən xahişımız budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zəngrolunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Azərbaycan-Ermənistan dövlət sərhədində baş verən toquşmaların bəzi detalları məlum olub. Oxu24.com xəbər verir ki, İctimai TV bununla bağlı xüsusi sujet hazırlayır. Məlumatda qeyd olunub ki, Ermənistan bu təxribatı törətməklə kollektiv təhlükəsizlik şurasını münaqişəyə cəlb etməyə çalışıb. Amma həmin arzusuna çatmayən düşmən geri çəkilməyə məcbur olub. Təbii ki, bu təxribat düşmənə ağır başa gəlib. Erməni tərəfi yüzlərlə hərbi cismini itirib. Hüququ ilə bağlı danışan hərbi ekspert Üzeyir Cəfərov bildirib ki, ordumuzun belə üstünlüyü əldə etməsində Türkiyə və İsraildən alınan dronların xüsusi əməyi olub. Məs bu silahların köməyi ilə düşmənin hərbi nöqtələri müəyyən edilib və dəqiq atışla məhv edilib. Ermənistan isə döyüşlərdə mülki sərə istifadə olunan dronlardan istifadə edib. Bu isə düşmən ordusunun nə qədər hazırlıqsız olduğundan xəbər verir. Xəbər verdiyimiz kimi Rusiyada erməni mallarına ciddi boykot elan edilib. Oxu24.com xəbər verir ki, Moskvada meyvə bazarında çalışan Tovuzdan olan qadın ermənlərin pərakəndə aldıqları meyvələri qabaqçadan alaraq sivilliyə töküb Bu şəhərmənlilərə ciddi ziyan vurub. İndi bazarda bir dənə də olsun erməni məhsulu satılmır. Tovuzdan olan qadının müraciəti sosial şəbəkələrdə böyük rəğbətlə qarşılanıb. Bizim generalımız Allahın neməti deyildi. Ermənlərə biz maddi ziyan vuracağı deyərək qadın ermənlərə məxsus meyvələri ayaqlayaraq sibil qutusuna töküb. Mən atasız, anasız böyümüşəm. Buca bir nənənin himayəsində böyümüşəm. Mən həmişə həyatda özüm özümü müdafiə etmişəm və mən elə bir ailənin, elə bir kişinin qızıyam ki, mən heç vaxt efrəzən gedib söyüş söymərəm. Heç vaxt. Yeri gələndə elə söyürəm ki, özüdə heç vaxt qadın söyüşü söymürəm. Publika az xəbər verir ki, bu sözləri xalq artisti Afaq Bəşirqızı İTV-də yayımlanan Popumuz var verilişində qonaq olar kən deyib. O bir müddət əvvəl ARV TV-nin efirində söyüş söyməsi ilə bağlı ittihyalara belə cavab verib. Mən həmişə aktyorları müdafiə etmişəm insanları da, aktyorları da. Və mən demişdim, aktyorlara dəyməyin, onları tənqid etməyin, ələs almayın, incitməyin. Mən o aktrisanın adını etika naminə çəkməyəcəm. Və onu elə bir vəziyyətə gətirib saldılar ki, bunun əqli cəhtdən problemi bilindi. Bu aktrisə 3000-ə yaxın maaşlı prezident təqaüdü maaşı, əmək pensiyası, xalq artistinə görə aldığı 150 manat. Və bu deyəndə ki, çörək mağazasına borcluya. Biz aldığımız bütün ödəmələri ilk gündən kartla alırıq. Artıq onun belə gedib onlardan nə isə istəməyə Və mən çox əsəbiləşdim. Mənim televizorumda reklam getdi. Mənim ərkim çatır. Mənim 18, 22, 25 yaşım yoxdur. Mənim 65 yaşım var. Mən bir böyüyə kimi zəng etdim, həqiqətən də buna öz iradımı bildirdim, özü də pis bildirdi. Elgiz də mənə deyir ki, canlı yayımdır. O dəqiqə mən söhbətimi bildirdim, Şəfiqə xanımla danışdım, qurtardı getdi. Efrdən sonra dedim ki, Elgiz qurban gözlərinin mən başa düşə bilmədim məndə reklam gedirdi. Mən də bu sujeti gördüm, bildim ki, bu sənin tərbiyənin uyğun bir şey deyil. Mən onu da aldım, keçdi getdi. Ardə o səs heç bir studiyada eşidilməmişdi. Orda nə qədər adam var, idil Şəfiqə xanım, Respublikanın xalq artisti Nubar xanım Elgiz var idi. Elgiz birinci gündən dedi ki, Afaq xanım bu studiyada bilinmədi və Afaq xanım doğrudan da düzünə əsəbləşmişdi. Bir nəfər tərəfindən deyilmişdi ki, mənim pula ehtiyacım var, belə bir şey olub, o səs yansı ancaq məndədir. Almışdılar, satmışlar. Bacısının bərek məsələsi üzə çıxdı və s. Gətirdilər mənim qabağıma düzdülər onlar apar bunları vermə məhkəməyə tutub. Mən bunu edərəm. Bu qurulma bir şey yoxdur. İyunun 12-sindən Ermənistan silahlı qüvvələrinin bölmələrinin Azərbaycan-Ermənistan dövlət sərhədinin tolus istiqamətində mövqelərimizi ələ keçirmək məqsədilə başladığı döyüşlərdə həlak olan hərbiçilərimizdən biri də polkovnik İlqar Mirzayev oldu. Yeni Sabah az xəbər verir ki, polkovnikin qızı Günnara Mirzayeva ATV telekanalına müsahibəsində atası ilə bağlı xatirələrini bölüşüb. O, ürəyində qalan arzusundan danışıb. Deyib ki, atasından bircə istəyi var idi, amma son telefon zəngində dilinə gətirib bilmir. Deyə bilmir ki, "Ata səni görmək istəyirəm." Günnara atası ilə fəxr etdiyini bildirib. "Atam dünyamı də aldılar onu məndən. Mən onunla fəxr edirəm." Ermənistan silahlı qüvvələrinin Azərbaycanla sərhədin Tovuz rayonu istiqamətində törətdiyi təxribat nəticəsində şəhid olan baş leytenant Mahmudov Rəşad Rəşid oğlu Biləsuvar rayonunun Aşağı Cürəli kəndində anım mərasimi keçirilib. Yeni Sabah az xəbər verir ki, zabitin şəhid olmasının 7-ci gününə ilə əlaqədar təşkil olunan mərasimdə şəhidin yaxınları, yerli sakinlər və digər rayonlardan gələn şəxslər iştirak edib. Daha sonra mərasim iştirakçıları şəhidin məzarını ziyarət edib. Qeyd edək ki, Ermənistan silahlı qüvvələri iyulun 12-də topos istiqamətində təxribata ər atıb. Bu səbəbdən həmin gün iyulun 13-ünə keçən gecə gərginlik artdı. Artilleriya, minatan və tankların tətbiqi ilə gedən gecə döyüşlərində bölmələrimizin dəqiq atəşi ilə düşmənin dayaq məntəqəsi, artilleriya qurğuları hərbi hissəsi ərazisində avtomobil texnikası və canlı qüvvəsi məhv edildi. Döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Mahmudov Rəşad Rəşid oğlu şəhid oldu. Cəyid Zabit Mahmudov Rəşad doğulduğu bilə Suvar rayonunun Aşağıcürəli kənd qəbristanlığında dəfn edilib. Qeyd etək ki, Rəşidin kiçik qardaşı Rəisağa Mahmudov da 8 il əvvəl ehtiyatsızlıqdan aldığı güllə yarasından vəfat edib. Ermənistanın Azərbaycana təxribatının ardından Azərbaycan əskəri sərhəddin Tovuz rayonu istiqamətində vətən torpaqlarını qorumaq üçün gecə-gündüz keşik çəkir. Yeni Sabah axbarı verir ki, bununla bağlı Türkiyənin Haber Global telekanalında geniş reportaj yayımlanıb. Reportajda Azərbaycan xalqının bu çətin gündə birliyi xüsusi ilə qabardılıb. Bildirilib ki, son 2 gündə 38 mindən çox şəxs könüllü olaraq hərbi xidmətə yazılıb. Xalqı Ermənistanın ölkəmizin dövlət sərhədində törətdiyi son hərbi təxribatlara etiraz əlaməti olaraq Rusiyanın bir sıra regionlarında fəaliyyət göstərən diaspor təşkilatları BMT-nin mənzil qərargahına və ATƏT-in Minsk qrupuna müraciət ünvanlayıblar. Bu barədə Yeni Sabah AZ Azərbaycan Respublikasının diasporla iş üzrə Dövlət Komitəsindən verilən məlumatda belə deyilir ki, Rusiya Federasiyasının Sverdlovsk vilayətində fəaliyyət göstərən Azərbaycan Ural milli mədəni ictimai təşkilatının sədri Şahin Şixinski, Rusiya Azərbaycanlı Gənclər Birliyinin Yekaterinburq şəhər təşkilatının sədri Toğrul Həsənzadə, Burmans vilayətindəki Azərbaycan mədəni mərkəzi ictimai təşkilatının sədri Afil Hüseynov və Rusiya Azərbaycanlılarının regionlararası assosiasiyasının Məshvərət Şurası rəsmi məktublarla BMT-nin mənzil qərargahına və ATƏT-in Minsk qrupuna müraciət ediblər. Məktubda qeyd edilib ki, Ermənistanın son hərbi təxribatları regionda stabilliyin pozulmasına növbəti cəhddir. Məktub müəllifləri Avropa Birliyinin daimi tərəfləri atəşkəs rejimini əməl etməyə, resursları koronavirus pandemiyası ilə mübarizəyə yönəltməyə vəcizə də münaqişəni sülh yolu ilə həllinə çağırışlar etdiyini, Ermənistan tərəfindən işğal edilmiş Dağlıq Qarabağ və ətraf rayonların azad olunması ilə bağlı BMT-nin 4 qətnamə qəbul etdiyini xatırladıblar. Sonda həm vətənlərimiz, beynəlxalq təşkilatlar və dünya ictimaiyyətini Ermənistanın təcavüzkar siyasətini, Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin və ona bitişik 7 rayonunun Ermənistan tərəfindən işğal olunması faktını pisləməyə, həmin ərazilərin azad olunması və qaçqınların əzəli torpaqlarına dönməsi barədə BMT qətnamələrinin dərhal yerinə yetirilməsini tələb etməyə çağırır. Nazilə Səfərlı canlı yayımda olarkən maraqlı məsələyə toxundu. Yeni Sabah az xəbər verir ki, o general Polad Həşimovun ailəsinə baş çəkərkən evdə kondisionerin olmadığını görüb. Səhəri gün evə kondisioner alıb göndərib. Generalın şəhid anası isə heç kimdən hədiyyə götürmədiyini vurğulayaraq hədiyyəni geri göndərib. Nazilə Səfərlı bununla məyus olsa da şəhid anası ilə qürur duyduğunu canlı yayımda dilə gətirib. Onun bu məsələni ictimaiyyətə çatdırması sosial şəbəkələrdə birmənalı qarşılanmır. Azərbaycan torpaqlarının 20%-ni işğal edir. Bu gün belə yeni torpaqlar iddiası ilə çıxış edən bir ölkə ilə danışıqlar masasına oturmaq boş və mənasızdır. Yeni Sabah az xəbər verir ki, bu sözləri qlobal və regional təhlükəsizlik problemləri mərkəzinin rəhbəri, politoloq Qabil Hüseyni Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Artsurun Ovanisyanın hərbi fəaliyyətlər istənilən an Qarabağa keçə bilər sözlərini şərh edərkən deyib vurğulayıb ki, hazırki vəziyyətdə Ermənistana veriləcək ən layiqli cavab dağlıq Qarabağda hərbi əməliyyatlara başlamaqdır. Ermənistan Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Artsrun Ovanisyanın hərbi fəaliyyətlər istənilən an Qarabağa keçə bilər sözləri Ermənlərin hər zaman gözlədiyi bir ssenaridir. Daha doğrusu reallıqdır. Təsadüfi deyil ki, bu gün toruz istiqamətində gedən döyüşlərin bir səbəbi də münaqişəni dağlıq Qarabağ kontekstindən çıxarmaqdır. Bu ərazini Azərbaycanın hərbi əməliyyat trayektoriyasından kənarda tutmaqdır. Lakin bir reallıq var ki, Azərbaycan işğalçı ilə bundan sonra asanlıqla danışıqlar masasına oturmayacaq və ən əsası da hər an münaqişəni lokal müstəvidə Qaraqabğ cəphəsinə keçirə bilər. Politoloq deyib ki, Ermənistan təxribatının qarşısını almaq üçün hərbi təzyiqləri artırmaq lazımdır. Öncə onu deyim ki, bu gün ölkədə böyük bir dəyiş ab havası var. Hər kəs içmən daxil olmaqla müharibənin tərəfindəyik. Lakin yekun qərar yenə ali baş komandanında və bu əmri gözləyir. Şəfasiz bu gün doğu istiqamətində davam edən Erməni təxribatının qarşısını bir yolla almaq olar. Qarabağ cəbhəsində təzyiqi artırıb əks hücum əməliyyatı ilə Ermənistanı doğu istiqamətindən uzaq tutmaq olar. Nəzərə almaq lazımdır ki, Azərbaycan doğu istənilən halda müdafiə etmək imkanlarına sahibdir. Lakin Ermənistan həm doğu istiqamətində təxribat edib, eyni zamanda Dağlıq Qarabağ'ı müdafiə edə bilməz. Düşünürəm ordumuzun eyni anda həm Ermənistan-Azərbaycan dövlət sərhədində, həm Qaraqabğ cəbhəsində, həm də Naxtəvan istiqamətində müharibə etməyə və düşmən təxribatına cavab vermək imkanları var. Allahdan sonra biz ilk növbədə qadın qarşısında borcluyuq. Əgər o bizə həyat verir, amma sonra məna bu həyatə verir. Bu ifadənin kima aid olduğunu xatırlamıram, amma bu gün bunu uca yaradanın bir çox fəzilet gözəllik, parlaq ağıl, gözəl nəfs, müdriklik və sonsuz mərhəmət bəxş etdiyi qadına böyük səmimi minnətdarlıq sözləri ilə davam etdirərdi. Yeni sabah az xəbər verir ki, bu fikirləri Bəhram Bağırzadə deyib. O daha sonra əlavə edib: "Allahın mərhəməti ilə mənə həmişə çox gözəl qadınlar əhatə edib. Amma amansız 20-ci il mehriban xanım Əliyevanı mənə əvəzolmaz mərhəmətini hədiyyə etdi." Milli məclisin deputatı Elman Nəsirovun səsləndirdiyi koronavirusun dili olsaydı deyərdi ki, Ermənistan mənim müttəfiqimdir. Ermənistan və koronavirus sözləri sinonimdir fikirləri ictimaiyyət arasında bir mənalı qarşılanmadı və sosial şəbəkələrdə çoxsaylı istifadəçilər tərəfindən paylaşılaraq tənqidlərə və müzakirələrə səbəb oldu. Yeni Sabah az xəbər verir ki, bununla bağlı açıqlama verən deputat iqtidarın təmsilçisi olaraq ölkə prezidentinin siyasətini təbliğ etdiyini bildirib. Təbii ki, müəyyən müxalif siyasi dairələr, əks mövqeyli insanlar mənim mövqeyimlə razılaşmaya və tənqid edə bilərlər. Bu onların öz işidir. Ancaq mən çıxışımda Azərbaycan prezidenti cənab İlham Əliyevin koronavirus pandemiyasına qarşı beynalxalq səyləri birləşdirmək üçün BMT Baş Məclisinin xüsusi sessiyasının çağırılması təşəbbüsünü ortaya qoyduğunu və onun keçirilməsinə nail olduğunu demişəm. BMT Baş Məclisində 193 ölkə var. Həmin ölkələrdən Ermənistanı kənara qoysaq 192 ölkə qalır. Bu ölkələrin 130-dan çoxu bir mənalı şəkildə bizim mövqeyimizi dəstəkləyir, bəziləri isə neytral qalıb. Amma yeganə dövlət Ermənistandır ki, açıq şəkildə Azərbaycanın koronavirusa qarşı birləşmək təşəbbüsünü müdafiə etməyəcəyini deyib. Belə olan təqdirdə də mən məsələyə məntiqlə yanaşmışam və demişəm ki, əgər koronavirusun dili olsaydı, deyərdi ki, bu dünyada mənim cəmi bir müttəfiqim var, o da Ermənistan dövlətidir. Çünki o mənə qarşı mübarizənin əleyhinə qoşulmadı, məni meydanda tək qoymadı və məni dəstəklədi. Bunun ardınca böyük rus şairi Aleksandr Puşkinin qəhrəmanının adından erməni ünvanladığı sözləri xatırlatdı. Sən alçaqsans, sən oğursan, sən əclafsan, çünki sən ermənisən. Ona görə də deyirəm ki, uğurlluq, alçaqlıq, ermənilik sinonim sözlərdir. Yəni sözümün canı odur ki, Ermənistanın ali siyasi rəhbərliyinin Azərbaycan dövlətinin virusa qarşı təşəbbüsünü dəstəkləmədiyi, əleyhinə olduğu üçün Ermənistan dövlətini kəskin tənqid etmişəm və koronavirusa bənzədmişəm. Elə bilirdim ki, mənim fikrimi dəstəkləyəcəklər, amma mən gördüm ki, Ermənistanın içimizdə çox sayda tərəfdarları var, imiş deputat əlavə edib məsirof hesab edir ki ona qarşı çıxanlar azərbaycanlı adı ilə profillər yaradan ermənilərdir. Çünki mən onların mənim əleyhimə yazdığı yazıları analiz edəndə gördüm ki çox savatsız yanaşmaları var, dilimizi də yaxşı bilmirlər. İkincisi isə rəsmi statistiqaya görə bizdə 30 min erməni yaşayıb. Həmin adamlar da 30 mindən doğulub-töreyənlərdir. Çünki onlar qan yaddaşı, sümüyü və əxlaqı ilə də ermənlidir. Belə olan halda da istər istəməz genetik kod işə düşür. Çünki mən onların dayılarını tənqid edirəm. Ona görə də mənim əleyhimə qalxırlar yoxud da ki həm birinci, həm də ikincilər birləşib mənə qarşı birləşirlər ki, bu da 3-cü versiyadır. Nəticədə də iç sürüsü kimi hücuma keçirlər. 4-cülər isə azərbaycanlılardır. Onların erməni qarşılığı olmasa da mənim mövqeyimin dövlətin, xalqın mövqeyi olduğuna bilirlər. Onlar sadəcə anti-milliyyətçilərdir. Hətta onlar görəndə ki, mən Ermənistan əleyhinə çıxış edirəm, yenə də siyasi baxışlarıma görə əleyhimə mövqe sərgiləyirlər. Yəni mənim əleyhimə mövqe bildirən bu 4 qruplaşma həddindən artıq səbatsız, söyüşə, əxlaqsızlıqğa uyğun davranış ortaya qoyub. Yenə də təəccübümü gizlədə bilmirəm ki, mən Erməni tənqid etdim, amma özümklərin tənqidinə tuş gəldim deyə müsəibimiz əlavə etdi.